Hər vaxtınız xeyir. Əgər siz hər hansı bir problemlə üzləşmisinizsə, əmin olun ki, komandamız çıxış yolunu tapmaqda sizə kömək edəcək. Amma bunun üçün siz probleminiz haqqında məlumatı yazılı şəkildə Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 2/21 ünvanına göndərin. Məktubda adınızı, soyadınızı və əlaqə telefonunuzu göstərməyi unutmayın. Həmçinin bizim 055 510 02 02 qaynar xəttimizlə də əlaqə saxlayaraq şikayətinizlə bölüşə bilərsiniz. Hələlik isə verilişimizə müraciətlərlə bağlı hazırladığımız sujetlərin anonslarını təqdim edirik. Lənkəranın Göyşaban kəndinin içməli su problemi, Quvanın Vladimirovka kəndinin sakinlərinin istəyi nədir? Autizm sindromlu uşaqların cəmiyyətə adaptasiya olmasından danışacağıq. Məlum olduğu kimi BMT-nin 18 dekabr 2007-ci il tarixli qərarı ilə 2 aprel Dünya Autizm Marifləndirmə Günü kimi təsis olunub və aprel bütünlüklə Dünya Autizm Marifləndirmə Ayı elan edilib. Bütün dünya ölkələrində olduğu kimi artıq bir neçə ildir ki, aprel ayının əvvəlindən sonuna kimi ölkəmizdə də müxtəlif marifləndirmə tədbirləri təşkil olunur. Hündürdən danışdıq, o səni çəksin. Səsin düşmür kameraya. 1 aprel nə günüdür? Gülüş günü. Gülüş günüdür. 2 aprel nə günüdür? Autizm günü. Autizm günüdür. Sonra? Prezident seçkisi. Nə? Prezident seçkiləri nə vaxt olur? Seçkisi 11 aprel. 11 aprel. Sonra? Qismət günü 12 aprel. 12 apreldir. İyulda nə olur? 16 aprel milad. Milad bayramıdır. 23 aprel yer görəsi. Sonra? 23 aprel çocuk bayramı. Bu, təqvimi əzbər bilən oğlanın adı Raufdur. Onun 17 yaşı var. Rauf autizm sindromludur. Təqvim əzbərləmək Raufun yeganə qabiliyyəti deyil. O, ölkələrin adlarını, onların paytaxtlarını, liderlərini də əzbər bilir. Bundan başqa, Raufun riyazi qabiliyyətləri də var. Bu istedadlı övlada sahib olmaq asan deyil. Bütün autizmli övladların anaları kimi Nailə xanım da övladının cəmiyyətə adaptasiya olması inkişafı üçün az iş görməyib. Mütəxəssislər, bərpa mərkəzləri, müxtəlif reabilitasiya prosesləri, övladı autizm sindromlu valideynlərin keçdiyi uzun yolun hissələridir bunlar. Rafın 17 yaşı var, diaqnozu autizmdir. Çox savadlı, çox istedadlı və vətənpərvər uşaqdır. Bugün bir sayılı uşaq bərpa mərkəzində 2 aprel Dünya Autizm Məlumatlandırma Günü ilə əlaqədar keçirilən tədbirdə belə uşaqlardan bir neçəsi təmsil olunurdu. Tədbirdə autizm sindromlu uşaqların əl işləri nümayiş etdirilirdi. Bu sərgi autizmli uşaqların nə dərəcədə istedadlı ola biləcəyinin daha bir sübutudur. Bütün valideynlər, mütəxəssislər bir çağırış eləyir dünyaya ki, biz bu uşaqları heç kimdən gizlətməyik. Onlara fərqli baxmayaq, onlar çox fərdi uşaqlardır, mən belə deyim sizə. Onlarla çox maraqlıdır həm dərs keçmək, həm çox talantlı bir uşaqlar olur onlar. Daha çox istəyərdim demək ki, mən direktor kimi yox, bir autist anası kimi bütün valideynlərə bir çağırış eləmək istəyirdim ki, bu uşaqları, çox təəssüf ki, bizim respublikamızda valideynlər başqa belə deyək, ölkələrə fərqli olaraq çalışırlar, gizlətsinlər bu uşaqları. Ki, cəmiyyətdə biz mütləq onları inteqrasiya eləməliyik. Ən böyük bir bizim işimiz bu uşaqları inteqrasiya eləmək. Onların da gələcəyi var, onların da hamının çox böyük bir potensialı var. Sadəcə o potensialı açmaq lazımdır. Uşaq Bərpa Mərkəzinin direktoru Nərgiz Əliyeva deyir ki, autizm sindromu diaqnozunu bəzən valideynlər faciəli şəkildə qəbul edir. Təbii ki, bunun səbəbləri arasında adekvat reaksiyası olmayan tibb işçiləri də var, cəmiyyətdə yayılmış, o qədər də həqiqətə əsaslanmayan fikirlər də. Bir çağırış da istəyərdim bir ana kimi. Ki, bu uşaqlara, bu anaları birinci gün uşağı görərkən nə ruhdan salmasınlar, nə uşaqlara hansısa bir bulutlu gələcək söyləməsinlər. Sadəcə lazımdır düzgün diaqnozu vaxtında qoymaq, düzgün yönəldmək. Çox təəssüf ki, bilirsiniz, dünyada bilinir ki, autizm bu xəstəlik deyil. Xəstəlik deyirsə, deməli, onun dərmanı da yoxdur. Nəyə lazım? Dərman təyin eləmək, filan-filan. Bu şeylərlə gecikdirirlər artıq uşaqların reabilitasiyasını.
çok xahiş eləyərdim bütün həkimlərdən ki, onlar vaxtında artıq harda şübhə varsa, artıq düzgün istiqamət versinlər ki, uşaqlar, bu uşaqların hər saniyəsi çox vacibdir. Özü də autizmli övlad sahibi olan Nərgiz xanım hesab edir ki, bərpa mərkəzləri belə uşaqların inkişafı üçün olduqca lazımlıdır. Amma valideyn amilini də unutmaq olmaz. Nə qədər mərkəz olsa da belə, nə qədər rehabilitasiya olsa da belə, valideyn bu işi görməsə, bu uşaqda heç bir irəliləyiş olmayacaq. Tutalım, aparırlar mərkəzlərə. Mərkəzlərə nə qədər, neçə saati ola bilər? Olsun 4 saat, maksimum 5 saat. 5 saatin içində bu uşaq, autistlər, axı onlar fiziki, onların heç bir çatmamazlığı yoxdur. Onlar tam fiziki sağlam uşaqdırlar. Sadəcə onların həyatı baxışı tam fərqlidir. Tədbirdə iştirak edən 9 yaşlı Davud da autizm sindromludur. Onun özündən 1 yaş kiçik bacısı da eyni problemi bölüşür. İxtisasca müəllim olan tənha ana Bella xanım 2 autizm sindromlu uşaq böyütməyin asan olmadığını deyir. Davudla 3 yaşından məşğul oluruq, mərkəzlərə aparırıq. Az danışır, danışmır, az danışır, tək-tək sözləri deyir. Qız da danışmır. Yəni, indi ümidimiz var ki, inşallah yaxşı olacaq, məşğul oluruq, məktəbə aparırıq. Ümumilikdə isə bu uşaqların cəmiyyətə adaptasiyasında təkcə onların valideynlərinin və mütəxəssislərin yox, hər bir vətəndaşın üzərinə az da olsa öhdəlik düşür. Autizm sindromlu uşağı cəmiyyətin bir fərdi kimi qəbul etmək, ona inanmaq, inkişafına yardım etmək hər birimizin bacaracağı işdir. Belə, üzərimizə düşən məsuliyyət valideyn statusu qazandıqdan sonra daha da artır və indən belə atdığımız hər addımda ilk olaraq övladımızı düşünürük. Hər bir valideyn övlad böyüdərkən ona gözəl gələcək bəxş etməyə çalışır. Odur ki, çalışın, hər uşağa fərdi yanaşın, onu öyrətməklə yanaşın, səbirlə dinləməyi də bacarın və ən əsası ona inanın və arzusunun arxasınca getməkdə dəstək olun. Problem verilişinə baxırsınız. İndi isə Qubanın Vladimirovka kəndindən danışacağıq. Daha doğrusu, bu kənddə yaşayan 300 sakinin qaz problemindən. 30 ildən artıqdır ki, sakinlər mavi yanacaq həsrətindədir. Qubanın Vladimirovka kəndinin 300-dən artıq sakini təbii qaz problemindən əziyyət çəkir. Sakinlər bildirir ki, kənddə qaz olsa da onların yaşadığı ərazidə 30 ildən çoxdur mavi yanacaq problemi yaşanır. Bu səbəbdən də uzun illərdir ki, istilik mənbəyi kimi odundan istifadə edirlər. Sakinlərin sözlərinə görə odun almaq həm maddi, həm də əldə etmək baxımından çox çətindir. Şimal bölgəsində yaşayırıq. Cəmaat meyvə ağaclarını kesib yandırır. Əhalinin imkanı yoxdur, meşədən icazə vermirlər. Hər halda bir dəqiqə təbiətin qorunması ən vacib məsələlərdən biridir. Necə deyim sizə, siz hər halda bizim vəziyyətimizi başa düşürsünüz. 8 ay burada odun yandırırlar. Bu cəmaat bu odunu hardan tapsın? Baha başa gəlir. Onsuz da kənd cəmaatındandır. Çörəyi torpaqdan çıxır. Biz kənd cəmaatı çox əziyyət çəkirik. Odun da ki, çox bahadır, alıb çatdıra bilmirik. Haradasa 600 manata kimi, elə mən bu payızdan bu vaxta kimi oduna pul vermişəm. Elə adamlar var ki, imkansız adamlar da çoxdur. Yəni, burada yaşayanların əksər faizi imkansız adamlardır. Həm bizim sağlamlığımıza böyük təsir, həm də maliyyə söhbəti çox ağırdır. Yəni, çatdıra bilmirik, odun ala bilmirik. Vəziyyət olduqca gərgindir. Kənd sakinləri deyir ki, onların yeganə istəyi yaşadıqları ərazinin qazlaşdırılmasıdır. Bununla da uzun illərdir çəkdikləri əziyyətin sona çatmasını istəyirlər. Millətin nə bağında odunu qalıb, nə dəyində. Yələ 7 maşını mən yandırmışam odun. 2 ailə bir evdə yaşayırıq. İndi qazlaşdırma deyəndə köhnə oran eləyiblər, burada yoxdur. 300 ailə yaşayır, qaz da yoxdur. Bərbad günlər, çətinlikdir. İmkan da yoxdur odunu almağa. Daha kimdən görüşək? İcranla görüşmüşük, deputatla görüşmüşük, neçə icranı yola salmışıq. Bir qazdır da, hava istəmirik ki, pul alır da, abunəçi yox. Çəksinlər də qardaşım da, əziyyət çəkirik sözün açığı. Gəlsinlər, baxsınlar, 300 ailə də az adam dökür burada. Körpə uşaq var, məktəbə gidəni var. Hələ nə edirik, özümüz edirik, ışığı da özümüz çəkmişik, yolu da özümüz bərpa eləmişik, özümüzü qazı gəlib çəksinlər. Vladimirovka sakinlərinin qaz problemi ilə bağlı Azərqaz İstehsalat Birliyindən bildirildi ki, qeyd olunan ərazinin mavi yanacaqla təmin edilməsi plana daxil edilib. Vəsait ayrılan kimi məsələ həllini tapacaq. Quba rayonunun Vladimirovka kəndinin genişlənmiş ərazisində xeyli sayda fərdi yaşayış evlərindən ibarət yaşayış massivi formalaşıb artıq.
Bizde olan məlumata görə burada 200-300 ev arası təxminən bir bu qədər fərdi yaşayış evi var. Massiv daxil olunub tədbirlər planına. Lakin bu böyük ərazi olduğu üçün qazlaşdırılması işləri digər yaşayış məntəqələrindəki qazlaşdırma işlərində olduğu kimi dövlət proqramında əksini tapdıqdan sonra və dövlət büdcəsindən müvafiq vəsait ayrıldıqdan sonra bu işlərin görülməsi nəzərdə tutulub. Amma bizim Quba rayonu ilə bağlı ilkin olaraq dövlət proqramının icrası zamanı nəzərdə tutulan yaşayış məntəqələri və massivlərini əgər sistemləşdirib bir də baxmış olsaq, Vladimirovka kəndindəki yaşayış massivi ön yerlərdə qərarlaşıb, hesab edirik ki, vəsait ayrılıb proqramda qeyd olunandan sonra elə ilk növbədə qazlaşdırılacaq ərazilərdən biri də bu yaşayış massivi olacaq. Ümid edirik, sakinlərin çətinliyi ən qısa zamanda aradan qalxacaq. Onlar da kəndin qazdan istifadə edən digər vətəndaşları kimi ağ günə çıxacaq. Hər bir halda hər şeyi zaman göstərəcək. Lənkəran şəhərinin Göy Şaban qəsəbəsinin tarixi hissəsində, yəni əvvəllər salınmış hissəsində içməli su mövcuddur və orada yaşayan insanlar xamrulan suyu ilə təmin olunur. Amma yeni yaşayış massivlərində bu məsələ təəssüf ki, öz həllini tapmayıb. Bununla bağlı bizə ünvanlanan müraciət əsasında üz tutduq həmin əraziyə. Lənkəran şəhəri Göyşaban kəndində salınan yeni massivin sakinləri uzun müddətdir ki, içməli su yüzünə həsrət qalıblar. Qeyd edək ki, sözü gedən yeni yaşayış massivində 500-ə yaxın fərdi yaşayış evi var. Kənd sakinləri deyir ki, bir neçə il öncə yaşayış məntəqəsinə yeni su xətlərinin çəkilməsini eşidib sevinsələr də onların sevinç hissləri çox çəkməyib. Belə ki, Göyşaban kəndinin köhnə massivində su problemi aradan qaldırılsa da bu yeni massivə şamil edilməyib. Torpağı 3 il, 4 ildir ev tikmişəm, su yoxdur. Akin akiram, akin olmur. Biz şor suyu da paltar yuya bilmirik, içə bilmirik, xurak pişirə bilmirik. Evə də köçə bilmirəm, evi tikmişəm, yara bilmirəm evə, suya görə. Ərazidə şirin suyun olmaması kəndlilərin həyətiyanı sahələri becərməsində də çətinliklər yaradır. Bəzi ailələr suyu məcburiyyət qarşısında pul ilə əldə edirlər. Elə ailələr də var ki, onsuz da çətinliklə əldə olunan şirin su yerinə məişətdə şoran sudan istifadə etməli olurlar. Bu da müəyyən avadanlıqları tez bir zamanda sıradan çıxarır. Bizdə düzdür, evimizin ətrafında kanallar var, su kanalları var. Yayda kanallar qurur tamilə. Qurur tamilə ona görə ki, bizdə adi həyətiyyəni, əkin sahalarımızı suvarlaya bilmirik, əzab çəkirik. Çünki o sular yaz vaxtı tamilə kəsdir. Kanal suları. Nədir, bizim bəşi həyatımız tamil eləyib ki, bu su barasında problemdir. Bu su barasında çox əzab çəkirik. Su da düzlü südür. Heç işlətmək olmur. Bir qışda biraz olur, yayda o da ucu qutarır. Ev belə olmur, adın bir qab üstündür. Qabların da, olayın da belə qabları hamısı paslanır. Duzlu sudur, orqanizmimizə pis təsir eləyir. İçməli suyu əlinə daşıyırıq, uzaq məsafədən, bu yaşda. Uşaqlı evlər var burada məhəllədə. Məsələ ilə bağlı Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Anar Cəbrayıllı ilə əlaqə saxladıq. O bildirdi ki, Göyşaban qəsəbəsinin tarixi hissəsində, yəni əvvəllər salınmış hissəsində içməli su mövcuddur və insanlar xambolan suyu ilə təmin olunur. Yaxın gələcəkdə kəndin qalan hissəsinə də içməli su xətti çəkiləcək. 2011-2014-cü illərdə Lənkəran şəhəri və ətraf kəndlərinin içməli su təchizatının yaxşılaşdırılması layihəsini icra elədik. Layihə çərçivəsində Xambulan çayının sahilində müasir təmizləyici quruğu inşa elədik. Həmin quruqdan Lənkəran şəhərinə magistral su kəmər çəkdik. Eyni zamanda Lənkəran şəhərində və ətraf bir neçə kənddə şəbəkə yaradıb insanları içməli su ilə təmin elədik. O cümlədən də Göyşaban kəndinin mövcud olan ərazilərində. Lakin o dövrdən bu vaxta artıq 7 ildən çox vaxt keçib. Həmin qəsəbə, həm kəndlər, həm qəsəbələr, həm də şəhərin yeni inkişaf zonaları yaranıb, yeni evlər tikilib. Amma həmin evlər mərkəzləşmiş qaydada içməli su ilə hələ ki təmin olunmayıb. Amma bu kimi layihələr bizdə davam etdirilir və planımızda var ki, 2021-ci ildə Xaçmaz, Şamaxı, Ağsu şəhərlərinin inkişaf etmiş ərazilərində, yəni yeni salınmış massivlərində içməli su layihələri icra olunsun və növbəti illərdə də həm bu layihələrdən yəqin ki Lənkəran və ətraf kənd və qəsəbələrdə də icra olunacaq. Yəni bunların hamısı dövlət büdcəsi hesabına mərhələlərlə həyata keçirilən layihələrdir. Odur ki, Göyşaban kəndinin dəyərli sakinləri, ümid edək ki, içməli suya olan həsrətinizə tez bir zamanda son qoyulacaq.
Yaz fəslinin ikinci ayının ilk gününə təsadüf edən görüşümüzü bitiririk. Problemlərdən daim uzaq olmanız diləyilə sabaha dək sağ olun, salamat qalın.